Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 30 ildən çoxdur Gənc və Cəsarətli serialında Patriarx John Abbott rolunu oynayan Jerry Douglas vəfat edib axşam az xəbər verir ki, aktyor uzun sürən xəstəlikdən sonra 88 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Douglas Manik, Polis Qadın, Mümkünsüz Tapşırıq, Rochford Fayları, Soyuq Qutu seriallarında Ən Əziz Anam, Uçqun və Oliver Stone kimi filmlərdə rol alıb. Yazıq bu da getdi, bunu da itirdik.